Samirə gözlənilməz qəza ilə üzləşdi. Ayağı burxuldu. İstixanada nələr yaşandı? Böyle buraya iki tane düyüm atmam. İki dəfə sağ ol. Evet, mesela. Mətbəxtə qazanlar qaynadı. İnsan bir balaca düşünməli idi ki, bu boyda qalın ceyi mədə həzm eləməyəcək. Bugün saat 15:45-də Yes! 5 gəlində baş sponsorlar Beta çayı, Patron tumları, Berlin Alman mallarının satış mərkəzi.